Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İrəvan idmançılarımızın təhlükəsizliyinə təminat verə bilmədiyindən Azərbaycan nümayəndə heyəti yarışa qatılmayacaq və vətənə dönəcək. Bu sözləri Gənclər və İdman Naziri Fərid Qayıbov özünün sosial şəbəkə hesabında qeyd edib. Ermənistanın İrəvan şəhərində 2023-cü il Ağır Atletika üzrə Avropa Çempionatının açılış mərasimi zamanı vəhşilik törədilib. Azərbaycan bayrağı yandırılıb. Bu əsla qəbul edilməzdir və Ermənistanın belə tədbirlərə ev sahibliyi etməyə hazır olmadığını göstərir. Nazirin sözlərinə görə Ermənistan idmançılarımızın təhlükəsiz qayıtmasını təmin etməli olmasına baxmayaraq onlar mehmanxanadan buraxılmırlar və kütləvi informasiya vasitələrinə çıxışları kəsilib. Biz beynəlxalq istimaiyyət və beynəlxalq idman qurumlarının bu vəhşi hərəkəti kəskin şəkildə pisləməyə çağırırıq. Biz həmçinin Avropa Ağır Atletika Federasiyasının Ermənistana qarşı sanksiyalar tətbiq etməyə çağırırıq. Hesab edirik ki, bu hadisə Ermənistanın beynəlxalq idman yarışları keçirmək və idmançıların təhlükəsizliyini təmin etmək iqtidarında olmadığını göstərir, deyə Fərid Qayıbov sözlərini yekunlaşdırıb.